Salam, mən Dost Akademi Təlim və Tədris Mərkəzinin Azərbaycan Dili və Ədəbiyyatı müəllimi Tərminə Səfərəliyeva. Bugün mən sizə 23 yanvar tarixində 8-ci sinif şagirdləri üçün keçirilmiş sınav imtahanında istifadə olunmuş Azərbaycan dili suallarını izah edəcəm. Başlayaq birinci sualdan. Aşağıdakı variantlardan hansında ismi birləşmə yoxdur? Baxaq, demək ismi birləşmələr ümumiyyətlə iki və daha artıq sözün birləşməsindən yaranır və yəni bir ismi birləşmənin yaranması üçün mütləq iki leksik mənası olan söz lazımdır və əsas tərəfi adlar qrupu ilə ifadə olmalıdır. Baxaq, A-da verilib anamın əlişi, bu ismi birləşmədir, üçüncü növ təyini söz birləşməsidir. B, ən balacası, həm, baxın, bu ismi birləşmə deyil. Çünki dedim ki, ismi birləşmələr ən azı iki söz olmalıdır. Burada ən sözü leksik mənası olan söz deyil. Bu sözün yalnız qrammatik mənası var. Balaca sözü isə həm leksik, həm qrammatik mənası olan sözdür. Yəni, ismi birləşmələrin, ümumiyyətlə söz birləşmələrinin yaranması üçün azı iki leksik mənalı söz lazımdır. Baxıq C-yə, bizim məktəb, bu birləşmə üçüncü növ təyin söz birləşməsidir, yəni ismi birləşmədir. D, regional kollec, bu da ismi birləşmədir. E, tibb bacıları, bu da ismi birləşmədir, ikinci növ təyini söz birləşməsidir. Yəni, bir də doğru cavab olur B variantı. Baxaq 2-yə. Əsli bu vaxt mətbəxtdə qabları yuyur, öz-özünə danışır cümləsində hansı sözlər arasında tabelik əlaqəsi yoxdur? Baxaq, A-da verilib 1-8, əsli danışırdı. Burada tabellik əlaqəsi var. Əvvəla onu deyim ki, tabellik əlaqəsi cümlənin həmcins olmayan üzvləri arasında, söz birləşmələri arasında və tabellik mürəkkəb cümlənin baş və budaq cümlələri arasında olur. Yəni, burada əsli danışırdı. Bu sözlər arasında tabellik əlaqəsi var. Sonra B-də verilib 4-6. Mətbəxtdə yuyur. Bu sözlər arasında da tabellik əlaqəsi var. Sonra C-də verilib 5-7. Qabları öz-özünə. Bu sözlər arasında artıq tabellik əlaqəsi yoxdur. Yəni bu sözlər arasında ümumiyyətlə əlaqə yoxdur və tabellik əlaqəsi yoxdur. Baxaq D-yə 2-3. Bu sözlər arasında da tabellik əlaqəsi var. E variantına verilib 5-6 qabları yuyur. Bu sözlər arasında da tabelik əlaqəsi var. Yəni 2-də doğru cavab olur C variantı. Baxaq 3-ə. Hansı cümlənin mübtədası feil ifadə olunub? A. Gəlirim yaxşıdır, işimdən də olduqca razıyam. Burada gəlirim sözü və razıyam, mən razıyam. Burada şəxs əvəzliyi ikinci cümlədə görünmür. Amma yəni belə müəyyənləşə bilər. Gəlirim sözü isə feil deyil, isimdir. Sonra B. Bilməyənədir, bizi sevən dostlarımız onsuz da gələcək. Burada cümlənin mübtədası dostlarımız sözüdür və feillə ifadə olunmayıb. C. Seuldan gələn turist heyəti Gəncəni heyranlıqla izləyirdi. Burada turist heyəti ikinci növ təyin söz birləşməsi və mübtədadır. Yəni cümlənin mübtədası feil ifadə olmayıb. D. Oxumaq insanın özünə etdiyən böyük yaxşılıqdır. Burada bəli, bu cümlənin mübtədası oxumaq sözü və oxumaq sözü feildir, məsdərdir. Baxaq E variantına, səhər tezdən işə gələn əməkdaşlar təntənə ilə qarşılandılar. Burada da əməkdaşlar sözü mübtədadır və feil ifadə olunmayıb. Üçdə doğru cavab olur D variantı. Baxaq 4-ə. İlk baxışda planlı həyat tərzi sizə çox can sıxıcı görünə bilər cümləsində hansı sözlər arasında yanaşma əlaqəsi yoxdur? A. İlk baxışda. Bu sözlər arasında yanaşma əlaqəsi var. İlk baxışda birinci növ təyin söz birləşməsidir və yanaşma əlaqəsi var. B. Can sıxıcı görünə bilər. Demək, məlumdur ki,
yanaşma əlaqəsi, zəhflik və xəbər arasında ola bilər. Burada can sıxıcı görünə bilər. Görünə bilər xəbər, can sıxıcı isə zəhflik hesab olunur. Yəni burada yanaşma əlaqəsi var. C. Sizə görünə bilər. Hə, burada yanaşma əlaqəsi yoxdur. Çünki burada idarə əlaqəsi var. Baxaq deyə, çox can sıxıcı. Burada da yanaşma əlaqəsi var. Yanaşma əlaqəsi yəni burada var. Sonra E, planlı həyat tərzi. Bu da birinci növ təyin söz birləşməsi və birinci növ təyin söz birləşməsi tərəfləri arasında yanaşma əlaqəsi olur. Yəni 4-də doğru cavab olur C variantı. Baxaq 5-ə. 4-dən biri fərqlidir. Baxaq. A, yəhərli atlar. Yəhərli atlar birinci növ təyin söz birləşməsi. B, o qız. O qız da birinci növ təyin söz birləşməsi. C, gəlir yeri. Bu, ikinci növ təyin söz birləşməsi hesabı olunur. D, kimyəvi məhsullar. Birinci növ təyin söz birləşməsi. E, ailəvi gəzinti. Bu da birinci növ təyin söz birləşməsi. Yəni, 4-dən biri fərqlənən söz birləşməsi C-də verilib. 5-də doğru cavab C variantı olur. Baxaq 6-ya. Hansı cümlədə tabesizlik əlaqəsi var? Demək, tabesizlik əlaqəsi cümlənin həmcins üzvləri arasında və tabesiz mürəkkəb cümlənin tərkib hissələri arasında olur. İndi baxaq. A. Əgər ağıl kordursa, gözlərdən nə fayda? Burada tabesizlik əlaqəsi yoxdur. Dediyim kimi, tabesizlik əlaqəsi həmcins üzvləri arasında ola bilər və tabesiz mürəkkəb cümlənin tərkib hissələri arasında ola bilər. B. Bu insanlar hər gün tezdən oyanıb işlərinin başında olurlar. Burada tabesizlik əlaqəsi yoxdur. C. Qəmər, qəmər, məni də gözlə. Yenə burada da tabesizlik əlaqəsi yoxdur. D. Jaləni ən çox maraqlandıran suallardan biri də o idi ki, axı insanlar niyə ədalətli olmurlar? Yenə burada da tabesizlik əlaqəsi yoxdur. E. Yağış yağır, rəqs eləyir, cürdanlılar. Sıra-sıra, inci-inci, nur damlılar. Hə, burada tabesizlik əlaqəsi var. Çünki bu cümlə tabesiz mürəkkəb cümlədir. Yağış yağır, gür damlalar rəqs eləyir. 6-da doğru cavab olur E variantı. Baxaq 7-yə. Ucalıqdan yıxılsan da qəm yemə, sən yıxılan ucalıqlar qalacaq misralarında hansı sözlər arasında tabelik əlaqəsi yoxdur. Bir daha qeyd edirəm. Demək, tabelik əlaqəsi cümlənin həmcins olmayan üzvləri arasında, söz birləşmələri arasında və tabelik mürəkkəb cümlənin baş və budaq cümlələri arasında ola bilər. İndi baxaq bura. A. Ucalıqdan yıxılsan. Demək, burada tabelik daha doğrusu əlaqəsi var. Yəni, ucalıqdan yıxılsan. Bu sözlər bir-birlə əlaqəyə girir. Sonra B. Yıxılan qalacaq. Hə, burada uyğun olmur. Çünki yıxılan sözü qalacaq sözü ilə əlaqələnmir. Əksinə, ucalıqlar sözü qalacaq sözü ilə əlaqələnə bilir. Elə D-də də verilib. C. Yıxılan ucalıqlar. Burada olur. Yəni, yıxılan ucalıqlar bu sözlər arasında tabeli əlaqəsi var. Bu sözlər bir-biri ilə əlaqələnir. D-ni dedim. E. Sən yıxılan. Yenə bu sözlər arasında tabeli əlaqəsi var. Yəni, 7-də doğru cavab olur B variantı. Baxaq 8-ə. Yanaşma əlaqəsi hansı cümlə üzvləri arasında ola bilməz? Baxaq. A. Təyin feili xəbər. Təyin ilə feili xəbər arasında yanaşma əlaqəsi ola bilər. Bu, mümkündür. B. Mübtəda tamamlıq. Hə, mübtəda və tamamlıq arasında yanaşma əlaqəsinin olması qeyri-mümkündür. Ümumiyyətlə, cümlədə mübtəda ilə tamamlıq bir-biri əlaqəyə girə bilən cümlə üzvləri deyirlər. Baxaq C-yə. Təyin ismi xəbər. Bəli, bu doğrudur. Məsələn, o yaxşı qızdır. Bu cümlədə təyin ismi xəbərlə əlaqəyə girib. Sonra D-də verilib zəhflik feili xəbər. Yəni, zəhfliklə feili xəbər də cümlədə yanaşma əlaqəsi yarada bilirlər. Məsələn, yaxşı yazır. Burada yaxşı söz zəhflikdir, yazır feili xəbərdir və yanaşma əlaqəsi olmuş olur. E, təyin zəhflik. Bunlar da yanaşma əlaqəsi yarada bilirlər. Yəni, 8-də doğru cavab olur B variantı. Baxaq 9-a.
Hansı təyin söz birləşməsinin tərəfləri arasında söz daxil etmək olar? Demək, ümumiyyətlə, yalnız üçüncü növ təyin söz birləşməsinin tərəfləri arasında söz daxil etmək mümkündür. Ancaq bir istisna hal var ki, birinci növ təyini söz birləşməsində bəzi söz birləşmələrini, təbii ki, sözlərin tərəfləri arasında bir ədatını əlavə etmək mümkün olur. İndi baxaq. Demək, 9-da doğru cavab A variant olacaq. Çünki köhnə, çarıq birinci növ təyin söz birləşməsini və onların tərəfləri arasına bir ədatını əlavə etmək olar. Məsələn, köhnə, bir, çarıq. İndi baxaq B-yə, atalar sözü. Atalar sözü ikinci növ təyin söz birləşməsini və onların tərəfləri arasına qətiyyən söz daxil ola bilməz. C, qış kampaniyası, yenə bu da ikinci növ təyin söz birləşməsini və tərəflər arasında söz daxil ola bilməz. D, məktəbi. Bu da ikinci növ təyin söz birləşməsidir. E, hədiyəli kitablar. Hədiyəli kitablar birinci növ təyin söz birləşməsidir. Ancaq tərəflər arasında söz daxil etmək olmur. Yəni, 9-da doğru cavab olur A variantı. Baxaq ona. Hansı birləşmənin mənasını bir cür düşünmək olmaz? Aha. A, ürəyi gəlməmək. Demək, bu sözün mənası yalnız bir cür düşünülə bilər. Yəni, ürək gəlməmək, qıymamaq mənasına başa düşülə bilər. B, qəm dəryasına batmaq. Bu da mənası bir cür başa düşülən bir birləşmədir, frazioloji birləşmədir. Yəni, kədərlənmək mənasına qəbul olunur. C, zəhləsi getmək. Bu da mənası bir cür başa düşülən frazioloji birləşməsidir. Yəni, xoş gəlməmək mənasında. D, ağzını qıfıllamaq. Bu da mənası bir cür başa düşülən frazioloji birləşmədir. Susmaq mənasına başa düşülür. E, ürək yanmaq. Baxın, bu birləşmənin mənasını iki cür başa düşmək olar. Bir, ürək yanmaq, susamaq mənasına. Məsələn, ürəyim yandı, su içdim. Burada susamaq mənasında da bir də var. Məsələn, mənim ona ürəyim yanır. Yəni, onun yaşadıqlarını hiss edirəm mənasında, yəni onun üçün acıyıram mənasında başa düşülə bilər. Yəni onda doğru cavab olur E variantı. Baxaq 11-ə. Aşağıdakı şeir parçasında fərqləndirilmiş sözlər hansı cümlə üzvü rolunda çıxış edir? Bayram idi, gecə quşu oxurdu, adaqlı bəy bəy corabın, adaqlı qız bəy corabın toxurdu. Hər kəs şalın bir bacadan soxurdu. Ay, nə gözəl qaydalı şal sallamaq, bəy şalına bayramlığını bağlamaq. Demək, burada fərqləndirilmiş sözlər bəy corabın sözüdür. Və baxaq görək, bu sözlər hansı cümlə üzvü olur. Demək, burada bəy corabın birləşməsi ikinci növ təyini söz birləşməsidir. Əslində, bu cümlə bəy corabını formasında olmalı idi. Burada daha doğrusu təsirli hal şəkildisi ixtisar olunub. Ona görə toxurdu. Neydi toxurdu? Nəyi toxurdu? Bəy corabını toxurdu. Yəni, burada bəy corabının sözü tamamlıq vəzifəsindədir. 11-də doğru cavab olur D variantı. Baxaq 12-yə. Biri ismi birləşmə deyil. Aha. Baxaq, başlayaq B-dən. Həmin qalacıq. Burada həmin qalacıq birləşməsi birinci növ təyin söz birləşməsidir və ismi birləşmədir. C, yurt sevgisi. Bu, ikinci növ təyin söz birləşməsidir və ismi birləşmə hesab olunur. D, evin oxuyanı. Bu da ismi birləşmə hesab olunur. Sonra, çünki burada oxuyanın sözü feil sifətdir və isimləşib və mənsubə şəkildisi qəbul edib. E, oxumağın faydası. Yəni, burada da məsdər isimləşib, hal şəkildisi qəbul edib, yəni ismi birləşmə hesab olunur. Baxaq A-ya. A-da verilib sənin oxuduğun. Baxın, bu birləşmə ismi birləşmə hesab olunmur. Bu birləşmə feili birləşmədir. Çünki oxuduğun birləşməsində oxuduğun sözü feili sifətdir. Yəni, bu şəkildi, yəni feili sifət şəkildisi dıq və üstəyə mənsubə şəkildisi kimi qəbul olunur. Yəni, burada bir isimləşmə xüsusiyyəti yoxdur. 10-12-də doğru cavab olur A variantı. Baxaq 13-ə. Hansı köməkçi nitq səsi dır xəbərli şəkildisi ilə birləşib xəbər vəzifəsindən çıxış edə bilər? Demək, bu ümumiyyətlə, bu köməkçi nitq səsi qoşmadır. Qoşmalar, demək, əsas nitq səsləri ilə birləşərək cümlə üzvü vəzifəsindən çıxış edə bilərlər. İndi baxaq.
A ancaq bağlayıcıdır və bağlayıcı cümle üzvü ola bilmir və dır xəbərli şəkildisi qəbul edə bilmir. Sonra B-də verilib çünki, çünki də bağlayıcıdır və ancaq aid olan xüsusiyyətlər çünki də aiddir. C, gah da bağlayıcıdır, dır şəkildisi qəbul edə bilməz və cümlə üzvü kimi çıxış edə bilməz. D, üçün, hə, üçün olar. Məsələn, deyirəm ki, bu hədiyə sənin üçündür. Burada sənin üçündür birləşməsi bütövlükdə dır şəkildisi ilə üçün birləşir və bütövlükdə də sənin üçündür birləşməsi xəbər ola bilir. E variantı I. Bu söz ümumiyyətlə, həm nida kimi başa düşülə bilir, həm də əsas nitq səsi kimi başa düşülə bilər. Amma burada köməkçi nitq səsinə söhbət gedir. Yəni, ay isim kimi dır şəkildisi qəbul edə bilər. Ancaq burada bizə lazımdır köməkçi nitq səsi olsun. Ona görə ayı biz nida kimi qəbul etməliyik. Və nidalar dır xəbərli şəkildisi qəbul edə bilmirlər. Ona görə 13-də doğru cavab olur D variantı. Baxaq 14-də. Uyğunluğu müəyyən edin. Aha, burada demək 4 söz verilib və bundan sonra 4 söz verilib və biz bu sözlərdən söz birləşmələri düzəltməliyik. Demək, burada doğru cavab olmalıdır A variantı. Demək, ona bir getməlidir C-yə. Yəni, qorxmaz qız. Birinci növ təyin söz birləşməsi düzəlir. Sonra 2 gedir D-yə. Yəni, bahar şəbnəmləri. Belə bir yəni söz birləşməsi düzəltmək mümkündür. Sonra 3 B ilə uyğunlaşır. Ralli yarışı. İkinci növ təyin söz birləşməsi düzəlir. Sonra 4, 0, 4 də, daha doğrusu, yəni 4-dəki söz, 0 sözü başlamaq sözü ilə söz birləşməsi yarada bilər. Məsələn, 0-dan başlamaq. Yəni 14-də doğru cavab olur A variantı. Digər variantlarda verilmiş, verilmişlər uyğun gəlmir. Baxaq 15-ə. Hansı cümlədə ismi birləşmənin yaranmasında hal şəkildisi iştirak etməyib? Baxaq. A. Yurt həsrəti. Demək, burada yurt həsrəti birləşməsi, ikinci növ təyin söz birləşməsi və məlumdur ki, ikinci növ təyin söz birləşməsinin birinci tərəfi qeyri-müəyyən yəli halda olur. Yəni, burada görünməsə belə yəli hal şəkildisi var. Sonra B-də verib yazılı abidələr. Hə, burada artıq ismi birləşmə birinci növ təyin söz birləşməsi və onun yaranmasında H şəkildisi iştirak etmir. C, ilin ən isti günü, bu üçüncü növ təyin söz birləşməsi və ilin sözündə yəli H şəkildisi görünür. D, ömrümün payız çağı. Belə burada da ömrümün sözündə yəli H şəkildisi var. E, nənə laylası, bu da ikinci növ təyin söz birləşməsidir və nənə sözündə yəli hal şəkildisi var, qeyri-müəyyən sadəcə. Yəni, 15-də doğru cavab olmalıdır B variantı. Birinci növ təyin söz birləşmələri, tərəflər, daha doğrusu, birinci növ təyin söz birləşmələri yaranmasında xüsusi hal şəkildisi iştirak etmir. 15 olur B. Belə, bununla da izahım yekunlaşdı. Növbəti sınav imtahanlarını izahlarında görüşəndə sağ olun.